Salam uşaqlar, hər vaxtınız xeyir. OTK-nın sınağının izahına baxaq. 2024-cü ilə aid birinci OTK sınağıdır. 31-ci sual eyni istiqamətdə düz xətli bərabər sürətlə hərəkət edən cisimlərdən birincisi müəyyən K nöqtəsindən 2,5 metr böl saniyə sürətlə keçir. Çox oxumadan həmişə ilk cümləyə uyğun hərəkət eləməyə başlayaq. Deməli, bir dənə özümüz üçün ox çəkək. Cisim K nöqtəsindən başlayır. Birinci cisim K nöqtəsindən keçir neçə ilə? 2,5 metr bölünsün saniyə sürətlə. 2 saniyədən sonra ikinci cisim. Deməli, bu birinci cisimdir. 2 saniyədən sonra birinci cisimi gətirib biz onda hara qoyacaq? 2 saniyə vaxt keçəcəksə, bizim birinci cismimiz S bərabərdir V vurulsun T ilə. 2,5 vurulsun 2. Deməli, 5 metr yol gələcək. Yəni, birinci cisimimiz gəlib burada dayanacaq. Buradan daha doğrusu keçəcək. İkinci cismi isə, yəni 2 saniyə sonra K nöqtəsindən hərəkətə başlayır. Bunun sürətini nə qədər verir? V bərabərdir 3 metr bölünsün saniyə sürətlə. Deyir, ikinci cisim K nöqtəsindən hansı məsafədə birinci cisimə çatar? Çatarsa, deməli bunların gəlin birincisi biz tapaq görüş vaxtını. T bərabərdir S bölünsün. Eyni istiqamətdə getdiklərinə görə V2 çıxılsın V1. Aralarındakı məsafə başlayan anda 5'dir. V2 çıxılsın V1, biri 3'dür, biri də 2,5'dir. 5 bölünsün 0,5 eləyir 10 saniyə. Deməli, 10 saniyədən sonra bunlar bir-birinə çatacaqlar. Bəs aralarında 10 saniyə sonra çatanda ikinci cisim nə qədər yol getmiş olacaq? Onu tapmaq istəyiriksə, ikincinin getdiyi yolu tapmaq üçün də ikincinin sürətini həmin bu zamana vurmalıyıq. Yəni, 3'ü vururam ona, deməli 30 metr yol getmiş olacaq. Düz xətli bölməsinə aiddir. Deməli, ben nə etdik? Birincisi tapdıq ki, 2 saniyə sonra birinci cisim K nöqtəsindən nə qədər uzağa gedib? Tapdıq ki, 5 metr uzağa gedib. 5 metr uzağa gedibsə, ikincini gətirdiyi qoyduq bura. Daha doğrusu birincini gətirdiyi qoyduq bura. İndi ikinci hələ gələcək də buradan. Birinci buradan tərpənənə kimi, estağfurullah, ikinci buradan tərpənənə kimi birinci artıq 5 metr uzaqlıqdadır. Birinci 5 metr uzaqlıqda olduğuna görə getdiyi T-ni tapdıq. T bərabərdir. Aralarındakı məsafə bölünsün bir-birinə nəzərən sürəti. Tapdıq ki 10 saniyə. 10 saniyə sonra deməli ikinci gəlib birinciyə çatacaq. İkinci gəlib birinciyə çatacaqsa ikinci nə qədər yol gedəcək? Onu da S-in düsturu ilə hesabladıq. 32-ci sual. Kütləsi 200 qram. Deməli M bərabərdir 0,2 kiloqram. Törəmə tapaq V bərabərdir -4. Qüvvəni tap F bərabərdir sual. Deməli, qüvvənin düsturu MA-dır. Buradan biz V'nin törəməsindən A-nı tapsaq təcil 0 edir. Burada yerinə qoysaq qüvvəmiz də 0 edir. B variantı. Sonra 33-cü sual. Hansı ifadələr doğrudur? 50 sm radiuslu, bunu tez çevirək yazaq 0,5 metr. L bərabər 3T isə törəmə ilə V bərabər 3. Pi-ni də verib bizə neçə? 3. Deməli, əlimizdə olan kəmiyyətlər pi 3'dür, radius 0,5'dir, V-nin də qiyməti 3'dür. Yazıb xətti sürətin modulu 3'dür. Deməli, 1 doğrudur. Bizə də soruşur ki, hansılar doğrudur? Diqqətlə həmişə onu oxuyun. Bucaq sürəti 3'dür. Yox, bucaq sürəti 3 olmaz. Niyə? Omeqanın düsturu nədir uşaqlar? V bölünsün R. Yəni 3 bölünsün 0,5 olmalıydı 6. 2 yanlışdır. 1'i götürdük. Fırlanma periyodu 1'dir. Sürətin periyodla olan düsturu 2 pi r bölü T'dir. Buradan periyodu tapsaq 2 pi r bölünsün V. 2 vur 3 vur 0,5 böl V'nin də qiyməti 3. 3'lər gedir. 2'ni 0,5'ə vuranda 1. Deməli 3 doğrudur. Təcil 9'dur. Təcilin omega V diye düsturu var. Omegamız buradan 6'dır. V'ni də 1 tapmışıq deyə 6 olmalıydı. 4 yanlışdır. Doğrudur 1 və 3. Düzgün cavab C variantı. 34. İki cisim 10 metr böl saniyə və 20 metr böl saniyə başlanğıc sürətlə qarşı-qarşıya uyğun olaraq deməli, biri 2 ilə, biri də 1 təcillə bərabər yavaşlayan hərəkət edir. Soruşur ki, cisimlər arasında başlanğıc məsafə nə qədər olmalıdır ki, eyni nöqtədə dayansınlar. Uşaqlar, bunlar dayanacaqsa, onda bunların son sürəti nəyə bərabər olacaq? 0-a. Məsafəni də soruşduğuna görə S-in V ilə A ilə olan düsturu S bərabərdir. V kvadratı çıx V0 kvadrat bölü 2A. İndi bizdə burada bu dediyinə görə ki, şeydir, nədir? Dayanır. Onda son sürəti 0-a bərabər eləyirəm. Son sürətimi 0-a bərabər eləsəm, həm də burada
cisimlər gedir dayanırsa, deməli başlanğıc sürət daha böyükdür də. V0 kvadratından V kvadratına çıxmalıydı. Buradan da son sürətimi sıfıra bərabər eləsəm, olacaq V0 kvadratı bölünsün 2A. Onda neyniyək? Birincinin getdiyi yol tapaq. S1 bərabərdir. Birincinin sürəti 10'dur, təcili 2'dir. 10'un kvadratı 100 böl 2A, 2 vur 2, 25 metr. İkincinin getdiyi yol V0 kvadratı, yəni ikincinin kvadratı, böl 2A, ikincinin təcili. Bunlar da birinciyə aid olanlarıydı. Sürəti 20'dir, təcili 1'dir. 20'nin kvadratı 400 böl 2 vurulsun 1, bu da eləyir 200. İndi bunlar qarşı-qarşıya hərəkət edirlərsə, deməli birinci buradan bura 25 metr gəlir, bu birisi də belə 200 metr gəlir, dayanır və aralarında ümumi məsafə nə qədər olur? 225. 35-ci sual. Kütləsi 5 kilogram olan 4 metr böl saniyə sürətlə, deməli M-i verib 5, sürəti verib 4, radiusu verib 8, uyğun ifadələr müəyyən edin. Uşaqlar, fərq nədir? Burada çevrəyə tamamlasaq, birincidə təcil yönəlir aşağı, biri saat əqrəb istiqamətinə meyl eləyir. Bu birisində tamamlasaq, təcil yönəlir yuxarı, bu da saat əqrəbinin əksinə meyl eləyir. Yazılıb, ağırlıq qüvvəsi eyni cisimdən söhbət gedir. Eyni bir dənə cisimdir. Əvvəl bu trayektoriya üzrə hərəkət edir, sonra da bu trayektoriya üzrə hərəkət edir. Aha, deyir ağırlıq qüvvəsi 50 newtondur. Bilirik ki, elə qabağından yazaq. Ağırlıq qüvvəsinin düsturu nədir? mc. M5-dir, J də 10'dur deyə 50 newton. Bir ikisinə də aiddir, bir yazdıq bura. Təcilin modulu 2'dir. Təcilin düsturu A bərabərdir. V kvadratı bölü R-dir. Sürət 4'dür. 4'ün kvadratı 16 bölünsün. Radius 8, 2. Bu da ikisinə də aiddir. 2'ni də yazdıq bura. Mütləq imtihanda olduğunuza görə cavablarla işləyin. 35'də 1, 2, 3-cü hissədə 1, 2 olan variant. Deməli, Y variantı artıq düzgün cavabdır. Mütləq imtihanda variantla işləyin. Sonra 3-cü sual. K nöqtəsindən keçdiyi anda çəkisi 60'dır. Deməli, birincidə A təcilinin aşağı yönəldiyinə görə çəki olur M, J minus A. İkincidə yuxarı yönəldiyinə görə M, J plus A. Hesablayıb da tapa bilərsiniz. Məntiqlə də düşünə bilərsiniz ki, 60 olan buna aid olacaq, avtomatik 40 olan buna. Çünki bu minusdur, bu plusdur. Deməli, yerinə qoyub hesablasaq, daha dəqiq cavab olsun istəyiriksə, 5 vurulsun, 10 çıxılsın. A-nı burada vermişdi 2, yenə eləyir 40. 5 vurulsun, 10 üstə gəlsin 2, bu da eləyir 60. Sonra cisim əlavə yükləməyə məruz qalır. Əlavə yükləməyə, yəni çəki artıqlığına mc plus A anlamını verir. Mc plus A bura aid olan bir şeydir. Təcili aşağı yönəlmişdir. Təbii ki, buna aid olan bir şeydir. 36. Üfüqi müstəvidə sabit dartı qüvvəsi dartı sürtünməyə bərabər olarsa. Elastik sürtünmə fəslindən sürtünmə qüvvəsinə aiddir. Bərabər. Təbii ki, bərabərdirsə, bərabər sürətlər kedidir A variantı. 37. Yayın mütləq uzanması, yəni delta x, hansı ifadə ilə təyin olunur? Uşaqlar, yaydan asılan cisimlər üçün baxın, mütləq uzanan hansı ifadələr yaza bilərik. Üfüqidirsə MA bərabər KX, şaqülüdsə MC bərabərdir KX yaza bilirik. İndi burada yazıb yaydan asılmış yükün kütləsindən tərs asılıdır. Gəl baxaq. Sərtlik, delta x-i tapaq. mc bölünsün K-ya. İndi baxın uşaqlar. Delta x kütlədən tərs asılıdırmı? Xeyr. Ona görə bir yanlışdır. Yayın materialından asılı deyil. Material növ sərtlik əmsalıdır. Delta x da K-dan asılı olduğuna görə deməli sərtliyindən də materialından da asılıdır olmalıdır. 2 də yanlışdır. Yayın başlanğıc uzunluğundan asılıdır. Bəli, burada K-nın yerinə mc böl, K-nın yerinə SY böl L0 qalxır yuxarı qoysaq, başlanğıc uzunluğundan asılıdır 3 doğrudur. BCD vahidi metrdir, təbii ki doğrudur. Cavab 3-4. 38. X oxu boyunca düz xətlə hərəkət edən cismin impulsunun zamandan asılı qrafiki verilmişdir. Hansı hissədə cisim bərabər təcilli hərəkət edir? Uşaqlar, impulsu sürət kimi görə bilərsiniz. Birinci hissədə sürət konstantdır. İkinci hissədə sürət azalır, yəni bərabər yavaşıyandır. T2-dən T3-ə T oxundan uzaqlaşdığına görə bərabər yeyinləşəndir. T3, T4 yenə də bərabər sürətlidir. Bərabər təcilli o deməkdir ki, ya bərabər yavaşıyan olsun,
ya da bərabər yeyinləşən olsun. Həm yavaşlayan, həm yeyinləşən olan isə T1, T2 və T2, T3 aralığıdır. 39. Üfüqi yolda hərəkət edən 40 kiloqram kütləli 40 kiloqram kütləli cismin tormozlanma yolunun sürətdən asılı sürtünmə qüvvəsi. Konkret üst tormuz var. S tormuz bərabərdir. MV0-ın kvadratı bölünsün 2F sürtünmə. Buradan da F sürtünməni tapıramsa, məxrəcdən neysə tapanda yerləri dəyişir. 2S tormuz. Yerinə qoyaq. M40-dır. V0 20-ni götürürəm. 20-nin kvadratı 400. 20-yə uyğun tormuz da 40-dır. 40'lar gedir. 400'də 2'yə böləndə cavab edir 200. C variantı. 40-cı sual. Hamar üfüqi səthi üzərində qoyulmuş əlqənin kütləsi 2 kiloqramdır. Onun daxilinə çəkilmiş kvadratın təbə nöqtələrinə şəkildə 2 modu 4 newton olan bərabər qüvvə təsir edir. Təcilinin modunu. Deməli, təcilin modulunu, istiqamətini tapıramsa, əvəzləyici qüvvəni tapağında. Bunlar bir-birinə əks istiqamətdə yönəlirsə, bunlar gedir sıfıra. Bunlar eyni istiqamətdə yönəlirsə toplanılacaq. F əvəzləyici bir dənəsi 4-düsə olacaq. 4 üstə gəl 4, 8. Kütləni buradan 2 verib. Onda A bərabər olacaq F bölünsün M-ə. 8 bölünsün 2, o da bərabər 4-ə. Hansı istiqamətdə? Təbii ki, qüvvə hansı istiqamətdə? O istiqamətdə sola doğru. Bir təcilin modulunu, yəni 1-də cavabım 4 olmalıdır. 2-də istiqamətini göstərirsə sol olmalıdır. Sonra 41. Sərnişin bərabər sürətlə hərəkət edən eskalatorun üzərində dayanarkən müəyyən məsafəyə 1 dəqiqəyə çatır. Deməli, eskalator özü aparanda, eskalator özü gedirsə 1 dəqiqəyə çatır. Dayanmış eskalator, eskalator dayanır, adam özü gedirsə 2 dəqiqəyə çatır. Sərnişin hərəkətdə olan eskalator, ikisi də eyni vaxtda getsə, həm sərnişin getsə, həm də adam getsə neçə dəqiqəyə çatar. Bu riyaziyyatda məsələ var. Bir boru hovuzu 2 saata doldurur, nə bilim biri 3 saata doldurur, ikisi eyni vaxtda işləsə neçə saata doldurar, o misalda. Birinci asan yolu ilə deyəcəm. 1 bölünsün T ümumi bərabərdir. 1 bölünsün T1, birinci hal, üstə gəlinsin 1 bölünsün T2, ikinci hal. Belə bir sual bizdə sınaqların içində var. Buradan yerinə qoyursan 1 bölünsün T ümumi bərabərdir. 1 bölünsün 60, üstə gəlinsin 1 bölünsün 120. Bu da eləyir 120-də 3. T ümumi də bərabərdir. 120 bölünsün 3 cavab eləyir 40. Niyə buna gəldik? Birincidə T-ni tapmaq üçün eskalatorun uzunluğu S olsun. Gedəcəyi yol daha doğrusu S olsun. Olur S bölünsün. Ancaq eskalator getdiyinə görə V eskalator. İkincidə T2 bərabərdir. Yenə S bölünsün. Bu dəfə adam getdiyinə görə V sərnişin. Üçüncüdə T bərabərdir. S bölünsün. Hər ikisi getdiyinə görə eskalator üstə gəlsin sərnişin. İndi biraz bunları düzəldək belə. Все qutardı. İndi birincidən götürərsiniz buradan misal üçün T1-dən və eskalator taparsınız. Və eskalator tapanda nə olacaq? İstənilən bir nəsində tapa bilərsiniz, fərq eləmir. Olacaq S bölünsün T1 60. İkinci üçün də tapanda və sərnişin də bərabər olacaq. S bölünsün 120. Bax, bu ifadələri, deməli, S bölü 60 ilə S bölünsün 120-ni gətirib burada eskalatorun sərnişinin yerinə qoyub sadələşdirsəz, gəlib bu ifadəni alacaqsınız. 42. Sükunət halından bərabər yeyinləşən, açar sözləri götürək. Sükunət halından, yəni V00. Deməli, sükunət halından V00. Yazaq aşağıdan ən yaxşısa. V00'dır. T bərabərdir 8 saniyədir. Sürəti olub 32. 5-ci saniyədə getdiyi yolu tap S5 sual. Uşaqlar, bu sükunət vəziyyətindən hərəkətə başlayır. Yeyinləşən hərəkət edirsə V bərabərdir. V0 üstə gəlinsin AT. Buradan da 32 bərabərdir. 0 üstə gəlinsin. A vurulsun 8. A bərabərdir 4-ə. N-ci saniyədə yol düsturu. SN bərabər A vurulsun 2N minus 1 bölünsün 2. A 4'dür. N 5-ci dediyinə görə 5. Çıx 1 bölü 2. 2 5'im 10. Ondan 1 çıxanda 9. 4'dən də bu gedir. 18. Etap oxuyun. Ona uyğun hərəkət eləyin. Səthin içinə yoxdur. 43. Yer səthindən H1 bərabər R olanda qüvvə 48 olub. İç R olanda qüvvə neçə olar? Deməli, uşaqlar,
Qüvvənin düsturu F bərabərdir CMM bölünsün R plus H-ın kvadratıdır. Yəni, burada qüvvə R plus H-ın kvadratından tərs asılıdır. Onda yazaq F1-in F2-yə olan nisbəti R plus H2-nin kvadratının R plus H1-in kvadratına səhv yazdım bunu. R plus H1-in kvadratına olan nisbətidir. Deyirsiniz ki, R-lərə niyə 1-2 qoymadıq? Yerin radiusu eyni yerdir də, yəni elə bil eyni yerdir. Bu da bunun radiusudur. Bir dəfə R qədər uzağa gedib, burada qüvvənin qiyməti olub 48 Newton. Bu dəfə də deyir ki, R yox, 3R qədər uzağa getsə, bu nöqtədə qüvvənin deyir qiyməti neçə olur? Yerinə qoyaq. Bax, bunu yerinə qoyuram. 48 bölünsün F2 R plus H kim nə qədərdir? 3R'in kvadratı R plus R'in kvadratı. 48 bölünsün F2 bərabərdir. 4'ün kvadratı 16R kvadrat böl 4R kvadratına. R kvadratları gedir. 16 ilə də 4 gedir. 4. 4 F2 bərabərdir 48 desə, F2 də bərabərdir 12'ye. B variantı. Sonra 44-cü sual. Radiusları R2, R1 işletsək, T2'ni verib T1 istəyir. Təbii ki, qarşılı ötürmədir. Yəni, bir-birinə dolanıb hərəkət edirsə, qarşılı ötürmə modelidir. Qarşılı ötürməyə görə yazırıq ki, qarşılı ötürmədə nələr eyni olurdu? Sürətlər. Sürətlər eynidirsə, sürət V1, V2'yə bərabərdir. Sürətin periodla olan düsturu 2πr böl T1, 2πr 2 böl T2'yə. Ya da qayda əsasında gedə bilərsiniz ki, radius perioddan düz asılıdır. 2π'lər gedir, qalır R1 böl T1 bərabər R2 böl T2'yə. Yazıram R1 böl T1'in yerində bilmirəm. R2'nin yerində 2R1, T2'nin də yerində 0,6. Hər tərəfdən R1 gedir, 2 ilə 6 gedir, qalır 3. T1 də bərabər olur tənasüblə 0,3-ə. Nəyə əsasən hərəkət elədik? Sürətlərin bərabər olmasına görə. Və radiusla period arasında da bircə dənə düstur budur. 45. Cisim maili müstəvi üzərində sükunətdədir. Meyl bucağı azaltsam nə azalar? Deməli, bucaqla düz mütənasib olan bir şey lazımdır. Sürtünmə əmsalı bucaqdan asılı deyil. Ağırlıq qüvvəsi maili müstəvi üzərində mg'dir, üzü aşağı istiqamətdə yönəlir. Reaksiya qüvvəsi mg kosinusdur. Kosinus bucaqla tərs asılıdır. Bucaq azalırsa, reaksiya qüvvəsi artır. Əvəzləyici qüvvə MA-dır. Sükunət sürtünmə qüvvəsi isə F sükunət bərabərdir mg sinusdur. Sinus da bucaq qiymətdən düz mütənasibdir deyə azaldıqca sükunət sürtünmə azalır. Y variantı düzgündür. 46. Üst-üstə qoyulmuş M1 MD, M2 3MD F-lə dartılır. Birinciyə təsir edən sükunət sürtünmə. Deməli, sükunət sürtünmə sola yönəlir. Uşaqlıca məntiqlə düşünək. F-dən dartanda hamısını dartırsansa, F nə qədərlə mütənasibdir burada? 4M-lə. Bəs M1-in yaratdığı sükunət sürtünmə nə qədərlə mütənasibdir? Bir dənə ilə M1-in özü ilə, yəni M-lə. İndi 4M-ə uyğun qüvvə F-dirsə, bir dənə M-in qüvvəsi nə olacaq? F bölünsün 4, yəni 0,25. 47. Sərbəst düşən cismin, açar söz, sərbəst düşmə. Sərbəst düşən cismin yolun ilk 1/4-ni getməyə 2 saniyə vaxtı sərf olunubsa, cisim hansı hündürlükdən düşdüyünü müəyyən edin. Gəl, belə eləyək. Başqa variantımız yoxdur. J var, T varsa, gedək H-ın J ilə T-nə olan düsturunu yazaq. 10 vurulsun 2'nin kvadratı bölünsün 2 olur 20 metr. Deməli, 2 saniyə 20 metr düşüb bu. İndi bu 2 saniyə 20 metr. Ümumi yolun 1/4-idir. Onda ümumi yol nə qədərdirsə bilmirəm. Onun 1/4 20-dirsə, ümumi nə qədərdir? 80. C variantı. 48. Çəkisi 120 Newton olan bir cins çubuq dayaqların üzərində tarazlıqdadır. Reaksiya qüvvəsini tap. Aha, deməli burada ölçülər var. Yaxşı, biraz abartı yazaq görünsün. Deməli uşaqlar, çəkisi 120 Newtonsa bu bunun ağırlıq qüvvəsinə xarakterizidir. Ağırlığı qoyaq. Neçə dənə damamız var? 1, 2, 3, 4, 5, 6. Ağırlıq hardan qoyulur? Tən ortadan, 3-dən. Mg.
yuxarı yönələn qüvvələrin cəmi dayağı saxlayan aşağı yönələnə bərabər olmalıdır. Onda N1 ilə N2-nin cəmi bərabər olmalıdır 120-yə. Digər tərəfdən lincin tarazlığına görə yuxarıların momentini yazsaq. N1 vur, qolu neçədir? 2 bərabər olmalıdır. N2 vurulsun 1-ə. Belə çıxır ki, buradan da N2 2 dənə N1-ə bərabərdir. Gətirək bu ifadəni burada yerinə qoyaq. Əgər N2 2 N1-dirsə, onda N1 üstəgəl 2 dənə N1 120-dir. N1 3 dənə N1 120-dir. N1 neçədir? 40. N1 40-dırsa 2 vurulsun 40. N2 neçədir? 80. N1 40, N2 80. Cavab Y variantı. Başqa şifahi yolu ilə də işləyə bilərdiniz. Nətər? Necə? Deməli, baxırsan ki, qollar biri 2-dir, biri 1-dir. Qollar bir-birindən 2 dəfə fərqlənirsə, onda 120 Newton 2x-in x nisbətində bölünüb. Yəni 3x 120-ci, biri 40 olmalıdır, biri 80 olmalıdır. C ilə Y-nin arasında qalacaqdınız. Qüvvə momentinin düsturuna görə də qolla qüvvə bir-birindən tərsdir deyə, hansının qolu böyüdürsə, onun qüvvəsi az olmalıdır, hansının qolu balacadırsa, onun qüvvəsi çox olmalıdır. 49-cu sual. Üfüqi səthdə hərəkət edən sürtünmə əmsalı nədən asılıdır? Sürtünmə əmsalı öncə cavabları oxumamışdan təkrar eləsək, toxunan səthlərin kələkötürlüyündən, girintili çıxıntılı olmasından, nahamarlıq, hamarlıq dərəcəsi, qarşılıqlı, yəni sürüşmə zamanı vəziyyətindən asılıdır, belə deyək. Sahə, yəni yox, asılı deyil, kütlə asılı deyil, kələkötürlülük, bəli, cavab C. 50. Yaydan asılmış yükün kütləsini 4 kiloqram artırdıqda yazıram M plus 4 bərabərdir. Uzanma 3 dəfə artıb. Düşünək uşaqlar, MC bərabər KX-dırsa, kütlə artırsa, uzanma da artır. Uzanma 3 dəfə artırsa, deməli kütlə də 3 dəfə artmış olacaq. Yəni M plus 4 bərabərdir 3M. Buradan da 2M 4-dür, M də bərabərdir 2-dir. Soruşur, yaydakı elastiklik qüvvəsinin başlanğıc qiymətini tap. Elastiklik qüvvəsi nəyə bərabərdir? MJ-yə, yəni MJ ilə mütənasibdir. M 2-dir, daha doğrusu M-i tapdıq, kütləsini 2 dəfə 4 kiloqram artırdıqda başlanğıcda bizim kütləmiz 2 idi, J-miz də 10-dur, 2 vurulsundan olur 20. Belə. Sonra 51-ci sual. Deməli, cismin yer dəyişməsinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Cismin kütləsi 2 kiloqram olarsa, 5 saniyə ərzində impuls dəyişməsini tap. Uşaqlar, impuls dəyişməsi delta P bərabərdir F delta T-dir. Impuls dəyişməsi sürət dəyişən zaman yaranır. Deməli, buradan indi gəl fikirləşək. Bu necə hərəkətdir bərabər sürətli? Əgər sürət sabitdirsə, dəyişməsi nəyə bərabərdir? Yəni V-V0 eynidirsə, dəyişməsi 0-dır. Dəyişməsi 0-dırsa, delta P-nin M delta V-yə bərabərdir də həm də. Delta P də 0 olacaq. Deməli, A variantı. Həm də belə də düşünə bilərsən. Bərabər sürətli də qüvvə 0-dır deyə yenə də delta P 0-a gəlir. 52. Verilmiş radiuslu çevrə üzrə bərabər sürətli mat nöqtənin bucaq sürəti 2 dəfə artırsa, xətti sürəti necə dəyişər? Aha, bucaq sürəti, yəni omega 2 dəfə artsa, sürət necə dəyişər və təcil. Sürətin və radius. Sürətin radiusla omega ilə olan düsturu. V bərabərdir nəyə? Omega R-ə. Buradan omega 2 dəfə artırsa, sürət də 2 dəfə artır olmalıdır. Bəs təcilin omega ilə R-lə olan düsturu omega kvadratı vurur. Omega 2 dəfə artırsa, onda sürət 4 dəfə artmış olacaq. Onda V 2 dəfə artar, A isə 4 dəfə artar. Cavab Y variantı. Çevrə bölməsidir. 53. Sərtliyi məlum olan yaya bağlanmış cisim şaquli aşağı yönəlmiş təcillə. Onda MJ minusa yay deyirsə bərabər KX. Cismin təcilini hansı cihazın vasitəsilə? Tamam. Sərtlik məlumdur. Deməli, K-nı bilirəm. J bilirəm 10-dur. Təcili tapmaq üçün mənə nə lazımdır? Kütlənin cihazı ilə uzunluğun cihazı. Kütləyə uyğun cihaz tərəzidir. Uzunluğa uyğun cihaz ölçü lentidir. Cavab 2-4. 54-cü sual. Tərpənən blok statika bölməsi. Tərpənən blok ilə qaldırılan yükün impulsunun indeksini yazıram P yük. İpin sürətindən V ip asılılığı verilmişdir. Tərpənməz blokla qaldırmaq üçün qüvvəni tap. Yazıram F. Tərpənməz blokda olan qüvvə F bərabərdir M vurulsun J. İndi mən yazıram ki, P yük bərabərdir M V yük.
ya da P ip bərabərdir. M və ip eyni şey gəlir, çıxır onsuz da. İndi bax, P yük oradan 60-dır. M-i bilmirəm. İndi əgər 60-a uyğun ip 2-dirsə, ip həmişə yükdən 2 dəfə çox olur. İp 2-dirsə, onda buradan yük nəyə bərabər olacaq bizdə? 1-ə. Yük 1-ə bərabərdirsə, 1, kütləmiz nə qədər eləyir? 60. Onda mg 60 vurulsun 10, o da eləyir 600 Newton. 55-ci sual. Üfüqi müstəvidə x ox üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamanla asılı verib, hansı ifadə doğrudur? Deməli, uşaqlar sürət tənliyini verib, v bərabərdir 12 üstəgəl 4t. Baxıram, ikisində də həm v0 buradan 12 deməkdir, törəməklə təcildə 4 deməkdir. İkisinin də proyeksiyası müsbət olduğuna görə bu bərabər yeyinləşən hərəkətdir. Bərabər yeyinləşən hərəkət nə deməkdir? Yəni, sürət nə olur? Artır. Bərabər artır. İmpuls azalır, yanlışdır. İmpuls mv'dir. Əgər sürət artırsa, impuls da artır olmalıdır. Bir səhvdir. Qüvvənin proyeksiyası müsbətdir, doğrudur. Çünki təcil müsbətdir. Dartı qüvvəsi sürtünmə qüvvəsinə bərabərdir. Təbii ki, yanlışdır. Yeyinləşən hərəkət edirsə, dartı sürtünmədən böyük olur. Cisim bərabər yavaşlayan hərəkət edir, yanlışdır. Demişik, yeyinləşəndir. Reaksiya qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Reaksiya qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Deməli, cisim üfüqi müstəvidir. Gəlin seçək, baxaq. Üfüqi müstəvidir. Reaksiya qüvvəsi yönəlir yuxarı, ağırlıq qüvvəsi yönəlir aşağı. Cismi sağa doğru dartıram, F dartı, sola doğru F sürtünmə. Təcillə isə EMA da sağ istiqamətdədir. İndi Y ox istiqamətində NMG var deyə, bəli, bu ikisi bir-birini tarazlaşdırır. Doğru cavab 2 və 5. 56. O x oxu istiqamətində düz xətlə hərəkət edən cismə təsir edən qüvvələrin əvəzləyicisi qrafik verilib. Deyək ki, hansı ifadə doğrudur? Necə baxaq. Deməli, birinci bu sözü götürürəm. O x oxu istiqamətinə, yəni sürət müsbətdir. Birinci hissədə qüvvə 0, təcil 0-dır. Burada təcil müsbətdir, burada təcil mənfidir. 0T0 aralığında bir onda yazaq. Birinci hissədə sürət müsbətdir, təcil 0-a bərabərdirsə, cisim necə hərəkət eləyir? Bərabər sürətli. İkinci hissədə sürət yenə müsbətdir, təcil də müsbətdirsə, necə hərəkət edir? Bərabər yeyinləşən. Üçüncü hissədə sürət müsbətdir, şərtə görə, təcil mənfidir. Onda necə hərəkət edir? Bərabər yavaşlayan. Uşaqlar, deməli, qapalı suallarda, variantla olanlarda, evdə özünüz üçün işləyirsinizsə, o başqa məsələ. Sınaqda işləyirsinizsə, variantla olanlarda variantla işləyin. Həm variantla işləyəndə daha tez cavaba çıxa bilirsiniz. O sualların cavabına əsaslanır da, yəni rahatlıqla çıxmaq olur. Minimum 2 variant arasında qala bilirsən, bəzən heç bir neçə seçimdən variantı tapa bilirsən. Amma açıq tipli suallarda burada daha çox yazmağa, daha dərindən fikirləşməyə cəhd eləyin ki, çünki burada variant yoxdur. Artıq daha dəqiq cavabı siz verməlisiniz. Yəni elə bil oradan variantla işləyəndə qazandığınız vaxtı burada rahatlıqla istifadə eləyin. İndi baxaq. Birinciyə yazdıq ki, cisim bərabər sürətli gedib. Yazıb 0T0 aralığında impuls azalır. Səhvdir. Burada impuls sürət sabitsə sabit olur olmalıydı. Bir səhvdir. Yazıb T0, 2T0 aralığında cismin impulsu zamandan xəttə asılıdır. Xəttə asılı o deməkdir ki, yəni belə düz mütənasib, belə. Bəli, yeyinləşən dediyinə görə doğrudur. İkini götürürəm, xəttə asılıdır. Çünki sürət yeyinləşəndə artır. Konkret qrafikim necə olur? V-nin T-dən asılığı belə. Deməli, impulsun da zamandan asılığı xəttə olur. 2T0-da əvəzləyici qüvvənin istiqaməti dəyişir. Qüvvənin istiqaməti. Bəli, 2T0-da təcil müsbətdən mənfiyə keçdiyinə görə qüvvənin istiqaməti dəyişir. 3 doğrudur. 2T0, 3T0-da impuls dəyişmir. Səhvdir. 2T0, 3T0 yavaşlayandır. Impuls azalır olmalıydı. 2T0, 3T0 yavaşlayandır. Doğrudur. Düzgün cavab 2, 3, 5. 57. O x oxu boyunca düz xətlə hərəkət edən cismin sürətinin zamandan asılığı verilib. Tamam, yenə də hərəkətlər. Gəlin baxaq. O-dan A-ya x oxunun əksinə gedirik. Sürət mənfidir. Təcil müsbətdir. AB hissəsində maşın ümumiyyətlə getmir. Koordinat sabitdir. Yəni cisim getmir. Koordinat sabitsə sürət 0-dır. BC hissəsində sürət müsbətdir. X oxu ilə eyni. Parabola təcildə müsbətdir. Deməli, birinci hissəmiz bərabər yavaşlayandır. Biri mənfi, biri müsbət. İkinci hissəmiz
getmir. Sükunətdir. Bərabər sürətli yox ha, sükunət. Üçüncü hissəmiz bərabər yeyinləşəndir. İndicə bir-bir düzək. 1-ə, OA hissəsinə yazıb əvəzləyici qüvvə 0-dır. Bəli, bərabər sükunət olana. 2-yə qoyuram. A-nı qoyuram 2-yə. Ətalət hesablama sistemi Newton birinci qanunun ödənildiyi ya sükunətdə ya düz xətli bərabər sürətli ikinciyə. Yeyinləşən hərəkət edir üçüncüyə. Yavaşlayan hərəkət edir birinciyə. Bərabər sürətli hərəkət edir heç birinə. Bax, görürsünüz, yazanda daha rahat tez tapmaq olur. Gəldik ətraflı yazı suallarına. 58. Üfüqi müstəvidə bərabər sürətlə hərəkət edən 46 kiloqram kütləli cismə təsir edən F 200 Newtondur. Gəlin bir istiqamətləri qoyaq. MG aşağıdır. Reaksiya yuxarıdır. Cisim sola gedirsə, sürtünmə qüvvəsi sağadır. Bərabər sürətlə deyir deyə A-nı qoymuram. Cisimlə sətarsa sürtünmə misalını tap. Yəni bu bizdən münü istəyir. Uşaqlar, x oxuna görə yazsaq. Deməli F x oxu ilə yaratdığı bucaq nədir? Kosinüs alfa. F kosinüs alfa bərabər olur nəyə? F sürtünməyə. Nədir adı? Y oxuna görə yazsaz. N üstəgəl, N yuxarıdır. F həm də Y oxu ilə əmələ gətirir. N üstəgəl F sinus alfa bərabərdir MJ-yə. 2 dənə tənliyi ilə həll edirik. Birinciyə görə F kosinüs alfa, yəni 200 vurulsun 0,6 bərabərdir sürtünmədir. Buradan da F sürtünmə bərabərdir 120-dir. Bunu tapdıq. İndi keçdik bu N üstəgəlsin. N üstəgəl 200 vurulsun 0,8 bərabərdir MJ 460-a. N üstəgəl 160 bərabərdir 460-a. N də bərabərdir 300-ə. Bunu da tapdıq. İndi sürtünmənin düsturu nədir uşaqlar? Mü vurulsun N bərabər 120. Mü vur. N də buradadır bizdə. 300 bərabərdir 120-dirsə. Mü də bərabərdir 120 bölünsün 300-ə. Məncə 0,4. Bəli. 59. Deməli uşaqlar 59-cu suala keçək. 59-cu sualda deyir kütləsi 60 kiloqram olan cisim yuxarı yönəlmiş. Bu yuxarı deyəndə çəkinin düsturu. Deməli VT verib PT-nin asılılığını istəyir. Deməli yuxarı yönələndə çəkinin düsturu birinci hal üçün yazıram M J plus A. O da eləyir 60 vurulsun 10 üstəgəl. A-nı bu hissə üçün tapsaq 4 çıxılsın 0 böl 5 eləyəcək. A bərabərdir 0,8 metr böl saniyənin kvadratı. Burada da 60 vurulsun 0,8. Daha doğrusu 60 vurulsun. Onun üstünə 0,8 gələndə bitirirəm. Onun üstünə 0,8 gələndə 10,8. 10,8 də 60-a vuranda 648 Newton. İkinci hissə isə bərabər sürətlidir deyə P2 bərabərdir MJ. MJ M 60-dır deyə o da eləyir 600 Newton. Əvvəl 648 olub, onda 5-ə kimi çəkirik. 648. Sonra isə 600 olub. Təbii ki, bundan biraz aşağıda. Bu da olur 600. Faidlərini unutmayın. Və 60-cı sual. Kürələrin mütləq elastiki və qeyri-elastiki toqquşması hadisəsinin araşdırılması dərsində kürələrə müxtəlif sürət verəndə toqquşdular. Hansı halda toqquşmadan sonra kürələr dayanır? Uşaqlar, mütləq elastikidə onsuz da hərəkət davam eləyir də. Elastiki yox. Qeyri-elastiki toqquşmada hansı ehtimal idi? Dayanma ehtimalı olurdu. Əgər qarşı-qarşıya hərəkət edirdilərsə, M1V1, M2V2 toqquşmadan sonra sürət düsturu olur. M1V1 çıx, M2V2 bölünsün, M1 üstə gəlinsin, M2. Sürətlər müxtəlifdir. Hansı haldan kürələrin mütləq elastiki mütləq toqquşması nəticəsində kürə müxtəlif sürət veririk. Sürətlər müxtəlifdir. Hansı halda toqquşmadan sonra kürələr dayanır? Sürətlər müxtəlifdirsə, hansı halda toqquşmadan sonra dayanar? Əgər qeyri-elastiki toqquşmada bir dəqiqə. Deməli, deyəcək ki, qeyri-elastiki toqquşmadan qabaq bunlar hansı istiqamətdə gedirdilərsə, qeyri-elastiki bir dəqiqə uşaqlar.
qeyri-elastiki toqquşmada öncə əks istiqamətdə getsələr və indi bax, sürətlər müxtəlifdir də, düzdürmü? Onda kütlə də gərək müxtəlif olsun. Həm kütlə, həm sürət müxtəlif olsa, onda bunlar nəyə eyni olsa, deməli elastik toqquşmadan öncə əks istiqamətdə getsələr və impulsları bərabər olsa, yaman yazdım. İmpulsları bərabər olsa, toqquşmadan sonra dayanacaqlar. Yəni bir dənə ehtimal budur. Toqquşmadan sonra dayanacaqlar. Belə. Çünki burada nə olur? Toqquşur, mexaniki enerji, yəni hərəkət enerjisi keçir bunun harasına? Daxili enerjiyə. Daxili enerji odur. İndi burada belə yazaq. Daxili enerjiyə çevrilir. Yəni mexaniki enerji keçir daxili enerjiyə, bu da dayanır.